bu ilin 9 ayı ərzində Respublika ərazisində avtobus və mikroavtobusların iştirakı ilə 1806 yol nəqliyyat hadisəsi qeydə alınıb. Bu barədə Baş Dövlət Yol Polisi məlumat yayıb. Təəssüflə qeyd edək ki, qəzalar nəticəsində avtobus sürücülərinin təqsiri ucbatından 17 nəfər ölüb, 25 nəfər isə xəsarət alıb. Bu qəzaların artmasının başlıca səbəblərindən biri kimi avtobusların köhnəlmiş və yararsız olması göstərilir. Yol nəqliyyat hadisələrinin artmasının digər səbəbi isə sürücülərin məsuliyyətsizliyi, qeyri-peşəkar davranışı, qayda pozmağa meyilli olmalarıdır. Nəqliyyat məsələləri üzrə ekspert, hüquqşünas Ərşad Hüseynov bildirir ki, sürücülərin peşəkarlığının artırılması olduqca vacib məsələdir. Sürücülər öz məsuliyyətini dərk edərsə, yəqin ki, yol qəzalarının həm sayı azalar, həm də faciəvi nəticələr bu qədər olmaz. Avtobus sürücülərinin peşə hazırlığında fərqli bir yanaşmalar var. Həmin o yanaşmalar tətbiq olunmalıdır. Sürücülərin iş və istirahat rejiminə nəzarət, o işdə problem var. O nəzarət məsələsi də güclü olmalıdır ki, sürücülər vaxtı-vaxtında istirahat eləsinlər, yorğun vəziyyətdə, tutaq ki, xüsusən gecə reislərində xəstə vəziyyətdə çıxmasınlar. Belə vəziyyətlər də çox ciddi qəza riski yaradır. Yəni, təhlükəsizliklə bağlı onların davranışı ən üst səviyyəyə qaldırılmalıdır. Onlar digər sürücülərdən daha peşəkar, daha etibarlı olmalıdırlar. Texnikanın köhnəliyi ilə bağlı da problem iqtisadi problemdir. Həmin o köhnəliyi aradan qaldırmaq üçün ümumiyyətlə, ictimai nəqliyyatda sərmayə qoyulmalıdır, avtobus parkı yeniləmməlidir. Bakı ətrafı kənd və qəsəbələrə işləyən avtobusların yararsız olması ilə bağlı məsələ tez-tez gündəmə gəlir. Bəs niyə hələ də paytaxt Bakının köhnə avtobus problemi öz həllini tapa bilmir? Müntəzəm sərnişin daşımanı həyata keçirən avtobuslar gündəlik reis qabağı texniki baxışdan keçirilir, sürücülər isə tibbi müayinəyə cəlb olunurlar. İctimai nəqliyyatda sərnişinlərə göstərilən xidmətlərin təhlükəsizlik və keyfiyyət baxımından yüksək standartlara çatdırılması məqsədi ilə avtobus parkının yenilənməsi diqqət mərkəzindədir. Sərnişin daşıma sayəsində göstərilən xidmətin keyfiyyəti, təhlükəsizliyi və rahatlığının artırılması, həmçinin marşrutların təhkim edilməsində şəffaflığın təmin edilməsi məqsədi ilə şəhərlər arası və şəhər daxili marşrut xətləri müvafiq qanunvericiliyin tələblərinə uyğun olaraq mərhəlli qaydada müsabiqəyə təqdim edilir. Müsabiqənin şərtlərindən biri də avtobusların daha yeni olmasıdır. Müsabiqələrdə balanslarında müasir və saz vəziyyətdə avtobusları olan daşıyıcılar iştirak edir və qalib gələrək xətlərin istismarını həyata keçirirlər. Hər dəfə xəttə yeni avtobusların gətiriləcəyi bildirilsə də, görünən budur ki, problemin həlli hələ də yubanmaqdadır. Belə davam edərsə, yararsız avtobuslar xəttə olduğu təqdirdə, səhlənkar sürücülər sükan arxasında olduğu təqdirdə faciəvi nəticələr bir o qədər də yüksək olacaq.